İlham Əliyev, kim ola bilər? Nə səbəbə onu ilin adamı seçirsiniz? Xalqımızın ən sevimli prezidentidir. Buna görə ki, görürsən, humanist adamdır. Hər bir şeyə diqqət yetirən. Belə prezidentlər də var ki, nədir? Allah çətinini çəkərəm. Özüm. Şaxıl. Mən 2015-i ancaq İlham Əliyevi nəzərdə tuturam. Nəyə görə? Ona görə ki, dövlət başçısıdır, bizim yəyimizdir, bizə bizə qulluq eləyir. Nə deyim? 2015-ci ilin adamı kimdir? Deyim. 2015-in? Bilmirəm. Uğurlu müəllimdir. 2015-ci ilin adamı? Prezidentimizi deyirsiniz? Bilmirəm, sizin yalanınızı. Yəqin ki, ya Mehriban xanım ola, ya da prezident. İkisindən birini seçdik. İkisindən biri. Mehriban xanım yəqin ki. 2015-ci ilin? Yox, bilmirəm. Bizim Respublikada, yoxsa iliz dünya üzrə? Yox, Azərbaycan Respublikası üçün İrin adamı. Keçən kimi idi? Bilmirəm. 2015-ci ilin adamı kimi seçərdim? Mehriban xanımı. Bəli. Nəyə görə? Çünki bizim yaxınlarımızda onun qəbuluna düşənlər olub, yəni uşaqları xəstə köməklik eləyib, özü ilə məsələdə, yəni bacısı köməklik eləyib. Ona görə mən onu, İlin xanımı onu seçərdim, Mehriban xanımı. Adamı il, keçən ili qoyun ili idi. İndi özümüzə də meymun ili gəlir. İndi adamlar da müasir adamlardır, hə? Düzəlişəcəklər. Sağ ol, sinəm var. Deyə bilərsiniz, İlin adamı kimdir? Çətin sualdır. Çox deyir, onun mən hansını bilmirəm. Heç bir fikriniz yoxdur? Fikrim var. Deyin, buyurun. Mənim üçün budur, ilin adamı. İlin adamı. Mən hörmətli prezidentimizi dəstəkləyirəm. Onun yoldaşı Mehriban xanım. Mehriban xanım ilin ən yaxşı adamıdır. Çünki respublikamıza, devlətimizə o böyük dəstək olur. Muğam sənətini gənclərə öyrədir. 2015-ci ilin yox, bilmirəm. Yox. Xeyr. Mən adam bilim. Yox, biləmirəm. Sizə elə bir imkan versəydilər ki, İlin adamı seçəsiniz. Kimi seçərdiniz? Heç kəsi. Nəyə görə? Yoxdur. Nəyə elə düşünürsünüz? Heç kəs yoxdur. Ya var, elə adam yoxdur. Yəni necə adam? Yaşayası adam yoxdur da, imkan yoxdur ki, yaşayasan ilin adamını da seçəsən ki, kimsə yaşayır, yaxşı yaşayır, o ilin adamıdır, gündəmdədir, elə adam yoxdur. Nə olur? Siz elə bir səlahiyyət verilsəydi, kimi seçərdiniz? Belə özümü. Nəyə görə sözü? Yaxşı olmaqdan. 2015-ci adı İlham müəllim, cənab prezidentimizi. Nəyə görə? Ona görə ki, bugün dünyada bizim prezidentimiz, gözəl prezident yoxdur. Özüm 2015, necə annem 2015-ci adamı? Mən niyə danışıb sizi danışıb? Bilmirsiniz? Ayı bilər. Bəs sizcə 2015-ci adam kimdir? Dəqiq sənsən. ...2015-ci ilin adamı bizim prezidentimiz İlham Əliyevdir. Nəyə görə məhz prezidentimiz? Ona görə ki, İlham Əliyev ölkəni cəsarətlə, fərasətlə, siyasətlə, ulu öndərimiz Heydər Əliyevin siyasətini yeritməklə idarə eləyir, xalqımızın qayğısına qalır, bizim xoşgüzaranımızı təmin eləyir, bizim həm cavanlarımızın qaydına qalır, həm yaşlılarımızın qaydına qalır. Cavanlarımızın yaşlılarının qaydına qalır ona görə ki, onlara gənclik üçün şərait, nə lazımdır o şəraiti yaradır. Bütün bu banklardan verilən ipoteka kreditləri, cavanlara şərait yaradılması, qocaların pensiyalarının artırılması, qocalara hər bir qayğının göstərilməsi bizim üçün fərahdir. Biz prezidentimizdən fəxr edirik. Yaşasın İlham Əliyev.